Üçüncü yerdə mətbuatın gündəmindən demək olar ki, düşməyən Gəncə Dövlət Universiteti və onun rektoru Yusif Yusifovdur. Gəncə Dövlət Universitetində bazar qaydalarının geniş miqyas almasında əsas məsuliyyət məhz rektor Yusif Yusifovun üzərinə düşür. Rektor 2014-cü ildə bu vəzifəyə təyinatı bir neçə pilləli kombinasiyalarla əldə edib. Rektor Maliyyə Nazirliyinin tabeliyindəki Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəisi olan Cavanşir Yusifovun qardaşıdır. Bu, həmin Cavanşir Yusifovdur ki, Sovetskinin köçürülməsi zamanı sakinlərin pulunu kəsir, bu pulların hesabına küllü miqdarda vəsaiti özünküləşdirir. Etiraz edənlərə isə gedin, kimə istəyirsiniz şikayət edin, buranın ağası mənəm deyirdi. Zilə çıxma. Cavanşir Yusifov öz növbəsində Maliyyə Nazirinin müavini olan Azər Bayramovla həm iş yoldaşı, həm də dostlar. Azər Bayramovun qardaşı hazırki təhsil naziri Ceyhun Bayramov isə o zaman təhsil nazirinin birinci müavini idi. Onu da bildirək ki, rektor indi də həmin əlaqələrdən istifadə edir. Bundan başqa, yuxarıda qeyd etdiyimiz kimi Yusif Yusifovun qardaşı Cavanşir Yusifov Maliyyə Nazirliyində büdcə vəsaitlərinin təyinatı üzrə xərclənməsinə nəzarət edən xidmətin rəisidir. Bu isə o deməkdir ki, Yusif Yusifov maliyyə məsələlərinin təyinatı üzrə xərclənməsində, belə desək, sərbəstdir. Məlumata görə Ceyhun Bayramov nazir təyin olunduqdan sonra münasibətlər daha da yaxınlaşıb. Hətta deyilənə görə nazir bugün də rektora dayı deyə müraciət edir. Rektor Yusif Yusifovu digər rektorlardan fərqləndirən əsas cəhətlərdən biri malik olduğu var dövləti gizlətməyə çalışmamasıdır. Bununla bağlı yerli mediada yayılan məlumatlara istinadən bildirilir ki, rektor Abşeron rayonunda Xırdalan şəhərində dəyəri 430 min manat olan kafe-restoran alıb. Yaxın qohumunun adına rəsmiləşdirilən bu kafe-restoranın adı Yusif Yusifovun istəyi ilə dəyişdirilərək qərb rayonlardan birinin adına qoyulub. Rektorun Gəncədə və Bakıda çox sayda mülk və obyektə sahib olduğu bildirilir. Min bərəkət, yoxa lənət. Maraqlıdır ki, rektor rüşvətsiz, halal maaşla bu qiymətdə restoranı, villaları, obyektləri necə alıb? Bu nədir? Bunları kimə getirmişsən, harva? Sənə getirmişəm, Yusif. Ye biraz cana gəl. Bunlar hardandır? Zəhmətinin nəticəsidir. Bu arada onu da qeyd edim ki, Yusif Yusifovun adı mətbuatda öz xanım əməkdaşı ilə eşq macərasında hallanırdı. Necə deyərlər, işdən məhəbbət macərası. Amma onun keyfinə soğan doğrayan tapılıb. Həmin xanımın əri mətbuatda gedən yazıya görə rektoru baba əzişdirib və o 21 gün məcburi məzuniyyətə getməli olub. Qaydaq Gəncə Dövlət Universitetinə. Rektorun kifayət sayda təhsilsiz qohum əqrabasını universitetə işə götürdüyü mediada işıqlandırılıb. Universitetdə baş verən korrupsiya halları ilə bağlı isə şikayətlər bitmir ki, bitmir. Bu ali təhsil ocağında imtahanların qiyməti hər fənnə görə 50-100 manat arası dəyişir. Maraqlıdır ki, bu açıq bazarın olması nə rektoru, nə də onun ətrafını narahat etmir. Yəqin daydayılarına güvənirlər. Zarafat deyil, qardaşı Dövlət Maliyyə Nəzarəti Xidmətinin rəisi olan Cavanşir Yusifov, dostu isə təhsil naziri Ceyhun Bayramov. Burada deyirlər, mən bilmirəm emosiyalarımı necə ifadə edim ki, mədəni çıxsın. Onlar emosiyalarımı söküşlə ifadə edeyim.